İnşallah, inşallah. İnşallah. Köhne ilin son günlərində, son iki gündə ancaq yaxşı, xoş sözlər danışaq. Hər şeyə inşallah, maşallah deyək. Hər şey ürəyimizcə olsun. Salamlıram bütün izləyicilərimizi. Dekabrın 29-udur bugün və gedən günlərimiz üçün hamınızdan Hikmət, hoş geldin. Çok hoş geldin. Ne hikmətdir bugün senin burada olmağına Hikmət? Keçen defa gördüm, razı salmıyorlar. Siz geldim, sizi razı yola. Razı salmıyorlar. Razı yola salmıyorlar. Aa, yadıma düştü, her ayında ne gezdin? Eşittim, elçiliğe gitmişsin, nişanlı mı? Nişanlandın mı bari? Bəli. Oldu. Şirin çay içtin, geldin. Elədi. Ay, təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Çox sevindim, çox sevindim, çox sevindim. Salamlıram buradan, gəlin bacını. Açın gəl o sözdən. Amma, yəni, etki olaraq, yəni, Azərbaycanda gəlin bacı sayılır da o. Gəlinimizi salamlıram burada, öyrək, adı nədir? Olmaz? Qısqanca oğlanım. Yox, deyir qısqanca oğlanım. Olmaz. Başa düşmədim. Sən o qızla tanış, bütün əsəblərimi oynayır da. Sən indi o qızla tanış olanda adım bilmirdin ki? Adım bilirdim, ey. Özüm özləcəm. Toyda çıxacaq aparıcı, toyda millət çıxacaq, gəlinin də adım deyəcək, bəyin də adım deyəcək. Deyəsən, demə. İnşallah gələrsiniz, orada görərsiniz, orada tanış olarsınız. Heç orada da adım deməyəcəm onda. Qısqanmağa, adından qısqanıram. Adını çəkmirəm, qısqanıram. Mən sizin könünüzü alaram. Onun ürəyə xoş olardı. Mən sizin könünüzü alaram. Onun ürəyə xoş olardı. Buradan ona bir ismariç göndərərdin. Burada nə var ki, belə pis bir şey? Belə olur, bax. Belə tez dəyişilirsiniz. Belə tez dəyişilirsiniz. İçində əslində sənə başqa hikmət yatır. Nəysə, yaxşı. Təzə nişanlandı, demə da. İçindəki hikməti kəşf eləməmiş xarş edirəm, tez toy edin. Toydan sonra onsa hamı onun içi ortalığa çıxır. Amma əsas odur ki, inanın, sevgi də boş şeydir. Yəni, hər şey boşdur da. O deri, var dövlət, pul, para, aşqım, cicişim, ay nə bilim, nəyim. Hamısı boş şeydir, əsas hörmətdir. Qarşılıqlı şəkildə türklər demiş ki, o saygının ən böyüyünü yaşamaq lazımdır. Hörmətin ən böyüyünü bir-birinə göstərmək lazımdır. Sevgi də ondan təbii ki, yanaşı onsuz da gedir. Yaxşı, biz qaydaq suşiyə. Biz elə suşiyə qaydaq. Suşi ilə yaşayan adamla sən nə sevgidən danışırsan, deyərlər adama. Niyə? Niyə yedinə suşilərdir, belə sevgidən hazırlayıram da. Yaxşı, Hikmət, təbii ki, bütün bunlar zarafatdır. Təbrik edirəm bir daha, ürəkdən, inşallah. Tövbə bir araya gəlmək ümidi ilə. Bugün yenə suşi günümüzdür. Suşi Azərbaycan ilin son suşilərini edəcəklər bizim üçün və qonaqlarımız üçün. Bugün də şanslı qonaq onlar oldular. Suşidən dadan, suşini yiyən və elə tətil günlərində də, işləyirsiniz də siz tətildə də. Tətil günlərində də, bayram günlərində də ailəvi olaraq ailənizi götürüb gedin Hikmətin əllərindən çıxan o dadlı, ləzzətli, sevgi ilə, məhbətlə hazırlanmış suşilərin dadına baxın. Başlayaq. Gözləyik, buyurun, başlayaq. Toyuna baxdı. Görəkdə, gələcəkdə. Uşağı çox saxlama, düşər düşməz olanlar. Tez toy edin. Hansı rayon? Cəlləbad. Cəlləbad, hə, burada mən qeyd etdim, ax, həmin gün. Aldın salamlarımızı? Bəli, bəli, gördüm, çox sağ olun. Cəlləbadlılara, bütün Cəlləbad əhlinə salam göndərdik. Toy orada olacaq, burada olacaq. Yəqin ki, orada. Uturaq biz buradan Cəlləbada dəyək ya. Olar ki, olar ki. Olar yəsində, hə? Neçə nəfəri heyət olaraq. Çoxuq. Amma gələrik, biz xeyir işdən qalan deyilik yəni. İnşallah, gözləyək. İnşallah. Sağ salamat, Hikmət. Sağ salamat. Gözəl ürəyin var, qəlbin var, Allah salam. O qəlbinə, ürəyinə görə versin. Deməli, özəl adamın bu ilə olan son qonağı Bəhram Bağırzadə idi. Sadəcə olaraq, həmin gün bilirsiniz ki, bütün telekanallarda eyni səbəbə görə verilişlərin yarısı oldu, yarısı ola bilər ki, getmədi. Bəhram Bağırzadənin özəl adamdakı çıxışını biz yanvar ayında, yanvarın ilk buraxılışında sizə təqdim edəcəyik. Amma ondan öncə Vasif Məhərrəmli özəl adamda doğrudan da özəl tərəflərindən danışdı. Yəni, həyatının özəllərindən bir qədər söhbət açdı və o özəllərdə də ən yadda qalan
en ağılda kalan bir sual oldu. O suala cevabı birazdan canlı efirde tapacağız. Ferda sonuncu efirimize gelmeliydi ama bazı sebeplere göre gelip bilmedi. Ve onu da qeyd edim ki, sabah ayın 30'u verilişimizde əsil bayram buraxılışıdır. Ve qonağımız da mühteşemdir, çok özeldir. Yeri gelmişken de elə bugün de onun ad günüdür. Respublikamızın xalq artisti F.A. Özü de 100% F.A. Faiq Ağayev için alqışlarımız səslənir buradan. Mübarəkdir ürəkdən yeni yaşınız. Sabah eyni saatte Xəbər Ətərdə çok özel bir buraxılışımızla, əsil konsert ləzzətli bir verilişlə həm yeni ilimizi qeyd edəcəyik, həm də Faiq bəyə, Faiq Ağayevə ad günü sürprizlərimiz olacaq efirdə. Odur ki, gözünüz bizdə olsun, ARB-dən də bu bayram günləri heç bir yerə ayrılmayın. Və elə yeri gəlmişkən bu xəbəri də verərək qonağımızı dəvət edirəm. Ondan incimişəm deyə geç çağıracağım. Dayan orada. Dayan orada. Ay o baxışları mən sevirəm. O baxışlar o qədər danışır. O qədər danışır o baxışlar. Dünən herkes kinoteatrdaydı. Dönənlər, geri dönənlərin qala gecəsi oldu. Və onu da qeyd etmək istəyirəm ki, bir daha Fariz Əliyev başda olmaqla bütün heyəti təbrik edirəm ürəkdən. Bugündən etibarən gedin ailəvi olaraq dönənlərə baxın. Hətta onu da qeyd edirəm ki, çox maraqlı orada nüanslar var idi. Bu barədə də birazdan verişimizin gedişatında danışarım. Yaxşı, çox uzatmıram sözü. Çox uzatmıram. Dostum, dəyərli insan və bu ilə mən düşünürəm ki, necə damğa vurdusa, önümüzdəki ildə də partlayışa hazırlaşmış bomba kimi işlərlə gəlir. Bəli. Çatlasın bütün düşmənlər, patlasın bütün düşmənlər. Fərda alınmış. Xəbər Ətər başlayır, xoş gəlib, səfala gəlir. Oley, oley, oley! Niyə musiqisiz gəlir qonaqlar? Yəni, əsr... Bu kadar danışır. Değil mi abi, bu kadar danışıram. Niye bir tane musiqi koymursunuz ki yani? Ben hem musiqi doldururam efirde, hem vaxt doldururam efirde, ben hem ne bileyim, yani bütün işleri görürüm. Lale'ye şey eləyəsən, ancak adamı qınıya, haberi oldu, olmadı. Kesin defa, yazışma, kapının ağzında yazışmanı göstereyim, dedi bağışla mən. Ama gələn kimi, mən ya deyir ki, mən sənə sübut eləyəcəm deyir, gəl efirə. Yo, əslində belə deyil, Lale. Həmin gün mənim də çox əsəbləşməyimi onu göndərdi. Yazışmadan sonra mənə çatdı ki, Lale, yəni adamda... Yo, mən 2023-cü özümdən problem aparmaq istəmirəm. Həm nəyim var bu? Budur, hamısını yüzünə deyəcəm, çıxıb gedəcəm. Qardaş, çıxart. Bu qədər. Necə ki, bayram günləri evdə valideynlərimiz, analarımız, nənələrimiz təmizli işlər aparır. Bəli. Biz də həyatımızı təmizləməliyik də, ildə bir dəfə. Bəs, musiqi zadın var, musiqi yoxdur, ha? Mən oradan bura piyada gəlmişəm, bəli mən? Var mı siz səbi? Onda belə eləyək. Yol da uzundur, ya. Bir xeylə yol gəlmişəm, yol da var. Və biz onun musiqisiyle başlayalım. 50 tane mahnı var ya, maşında götürüp gelerim. Ay Ferda. Hadi. Deyirəm ki, gəl onun musiqisiyle başlayaq. Eline aldığı yalancı hediyeye bak. Basit Məhrəmli gelir, Xəbər Ətərə. Hoş geldiniz. Ay necə güzel. Təşəkkür edirəm. Güləriz insanlar var, çok şükür sana. Ay Allah. Basit'le hansı verişə düşürürsən? Gülürüz. Bir başqa olur. Adamın yumorisi çox qəşəngdir. Aurası da gözəldir. Özü də kimi orada maşallah. Təşəkkür edirəm. Sağ ol Fərdə, mənim əzizim. Sağ ol. Sənin birazdan tərifini mən verəcəm onsuz da doğrudan da. Mən bu nəsli, Fərda gəlin nəslini çox sevirəm də. Bəli. Birinci, hər kəsin sabahı xeyir olsun. Ora hamı daxildir, mənim əmilərim, biblərim də bizim nəsildən sonra. Yox, yox, yox. O nəsildən gedir. Bakalina deyəmək istəyirəm. Qoy oturum orada. Əm uşaqları, bibi uşaqları, hamının başı. Uzun müddətdən sonra, uzun aradan sonra, nəhayət ki, sənin verilişində bu divanda oturmaq mənə nəsib oldu. Bəli. Amma vurdum başı. Mən hələ sözbazdan danışmıram. Amma bir şey deyim, Fərdə, Allah'a hamd olsun, mən ümumiyyət şəhər... Olmuşuq heç. Mən, haycan, mən Zümrüddən... Fərdan tərifləməyə başlayacaqsınız birinci məni. Mən Zümrüddən də ARB kanalına da çox razıyam.
Hətta bax bu veriliş xəbər ətər başlayanda ilk qonaq yenə məni çağırdı Zümrüt. Amma maalesef gələ bilmədim. Ay, hazırım, hekayəmizin davamını reklamlardan sonra tamam, dinləyək. Hə, uzun söhbətdən sonra deyirəm ki, reklam araları əgər efirə getsəydi, reklam araları getsəydi yəni. Efirdəyik, ha? Bəli, reytingin partlayışı olardı. Əgər reklam araları bilinərdi ki, burada nə söhbətlər gedir, nə söhbətlər gedir. Ən maraqlı... Verə bilərsiniz də, çəkirdilər uşaqlar. Ya da biz elə şeylər edə bilmərik, həm də efirə veriləsi söhbətlər də gedir, reklam araları. Mənim bir təbrikim var, Cuma. Elə bir təbrikdir ki... Ay... Aha. Məni Azərbaycanda, bu coğrafiyada insanların üzünə gülüş bəxş etmək üçün dünyaya gətirən biricik annemin, gözəl anamın ad günüdür bugün. Bugün ad günü olan hər kəsi təbrik edirəm. Anam başlayanlarla. Bütün anaların əllərindən öpürəm. Allah bütün anaları qorusun, valideynləri qorusun. Və bütün evlatlar valideynləri ilə dost olsunlar. Hər zaman can deyib can eşitsinlər. Allah bütün valideynləri qorusun, dünyadan keçənlərə Allah rəhmət eləsin. Bir ana ki, belə bir oğul böyüdüb. Mən artıq sözbaz verilişindən sonra hamının həyatını qəşək bilirəm deyə. Bir fərda ki, əziyyətlərlə böyüyüb. Bir fərda ki, rezin tapıçqanı almaq üçün aylarla o pulu yığıb. Bir fərda ki, doğrudan da 13 min qalxıb öz zəhməti ilə, öz əziyyəti ilə, heç bir dəstək olmadan. Yəni, mən fərda haqqında çox şey deyə bilərəm əslində, verilişə sığmaz. Heç bir dəstək olmadan, dostlardan çox vaxt kənarda belə qalmağı üstün tutub, çünki öz sənəti qabağa getsin deyə, öz işi qabağa getsin deyə. Çünki dəstək olduğu bəzi dostlarından sonra, o dəstək yox, köstək görəndən sonra insanın bütün ruhu dəyişir, sıfırlanır. O ananın əllərindən öpürəm. Zeynəb xanım, əllərinizdən öpürəm. Mən də təbrik edirəm Zeynəb xanımı. Mən anama dedim ki, Vasif, oğlun sənin üçün bir şey oxuyacaq, balaca bir şey. Onda deyə, oxumamışdan qabaq. Mən ikicə kəlmə deyim, sonra mı oxuyaq? Mən də mamamı buradan salamlayayım, sonra oxuyuram. Ay, mam... Əllərindən öpürəm. Mamamı alnından öpürəm, alnından öpürəm onun. Ayın 31-i, yəni sabah yox, öbürsü gün, yeni il gecəsində mənim anamın ad günüdür. Ay, maşallah, hamısı. Və heç vaxt deyəndə son bir neçə illər 31-i biz işləyirik deyə, 31-i günü heç vaxt anamla bir yerdə ola bilmirəm. Amma qızım anamla olur, çox qəribə bir şeydir. O da bu işindir. Anamın əllərindən öpürəm məndə. Yeni yaşı mübarək olsun. Əvvəlcədən mən də Fərdə də qoşuluq. Təbrik edirik, xoşbəxtliyi arzulayırıq. Allah nəvənizi, qızınızı gözünüzə çıraq eləsin. Amin, inşallah. Evlatlarınızı gözünüzə çıraq eləsin. Yuma kimi bir gözəllik gətirmişsiniz. Siz anam şirin sözlü anam, qəlbin kövrə eşqin solmaz bahar, qara gözlü gülər üzlü yanam, hara gitsəm gözün mənə baxar. Əziz anam şirin sözlü anam, qəlbin kövrə eşqin solmaz bahar, gülər üzülü qara gözlü yanam, hara gitsəm gözün mənə baxar. Ana qəlbin layla olar gəzər, dolma səsin ömrü günü bəzər. Lay, lay dedin anam, lay, lay dedin mənə, həyat verdin mənə, əziz anam. Laylan hələ yaşar, laylan ellər aşar, günəş kimi yana yana. Var olsun, bütün analar, bütün analar var olsun.
Təbriklər annə. Təbriklər bütün analara. Həm də yeni iliniz mübarək olsun. Bu il, bu il sizi nə qədər incitdiksə. Allah'tık bunu da bu arada. Fərdanın gözyaşlarını da gördük. Təbii ki, bu qürur gözyaşlarıdır. Necə ki, indi onlar bizi izləyib kövrəldilər. Yəni, o eyni hissi əslində övladlar da yaşayır bugünkü gündə. Çünki sən də bir atasan. Həyat əslində çox gözəl bir söz deyir. Həyat xatirədir, unutursan ölürsün. Bəli. Ən gözəl xatirələr, ən unudulmaz xatirələr də valideynlərlə, qayğısız illərdə, körpəli illərində valideynlərlə olur. Ona görə ən böyük bağlardan biri də odur. Dünyaya gətirmək falan, onlar Allahın lütfüdür. Amma bütün xatirələr, o duyğusal xatirələr, o mühtəşəm xatirələr, əli biraz da çətinliklərlə böyümüsənsə, birbaşa evlə bağlıdır, ananatanla bağlıdır. Əllərindən öpürəm, nəfəsləri yetər yəni. Allah səni onlara çox görməsin inşallah. Qadasını onlara öpürəm. Zümrüdüm. Həm də özümüzə, həm özümüzə bağlıdır, həm valideynimizə bağlıdır. Məsələn, mən mamamla bir, belə deyim də, ailədə biz 6 uşağıq. Amma mənim onunla münasibətim tamam başqa olub. Həmişə, məsələn, o vaxtı yorğan sırıyardı, döşək sırıyardı. Mən yanında oturardım həmişə. Yəni, o birisi uşaqların yanında oturduğunu yadıma sala bilmirəm. Siz maşallah çox olmuşsunuz özdə. Yox, mən mamın bütün işlərində yanında olmuşam da. Yəni, hətta indi hərdən özümün də gözüm dolu özümə görə. Mamam deyirdi, bu iğnəni sapla. Aha. Yorğan iğnəsi biraz fərqli olur axı, böyük olur. Qıyıq olur, qıyıq, qıyıq, qıyıq deyirlər. Qıyıq deyirlər, bilmirəm adını nədir. Ucu biraz belə əyri, adından mənim. Amma deşiyi böyükdür də, mamam onu görmürdü. Mənə deyirdi bunu, mən də götürürdüm belə, deyirdim, ay mama, sən bu boyda iğnənin deşiyini görmürsən burada. Deyirdi, bala, indi yaşlanarsan inşallah, indi mən də görmürəm. Yəni, istər-istəməz artıq 30-dan 35-dən sonra göz problemi olur. Onu da, qıstəyət, mən əməliyyata gedəcəm bu yaxınlarda. Buradan çıxıb gedirəm həkimin yanına. Göz əməliyyatı, yəni görməklə bağlı. Göz əməliyyatı, görməklə bağlı. 20 dəqiqəli əməliyyat dəsində mən də gedmişdim. Yox, biz sifariş edəcəyik, rinzanı falan. Biraz o... Əslində deyilər axı, kişilərdə məsələn göz zəifliyəndə onların bir üçüncü gözdə var axı. O göz başlayır işləmək. Harada diyor üçüncü göz? Üçüncü göz arxadadır, mən o tərəfə dala baxıram əndən. Məni vurmamaq. Parkovqada azad bəs tutur. Amma Fərda mənim də içimdə biraz kövrətli. Enişli, yoxuşlu bir... O gün sözbazda oldum, danışdım kifayət qədər. Ay, getdi o illərə. Getdi o illərə. Kifayət qədər, hə. Amma doğrudan da xatirələr, orada dediyim kimi burada da deyirəm. Yəni, mən, bizim özümüzün xərçli pulumuz vardı. Mamamın belə deyək, o yatağında, döşəyin altında olardı. Bizim tərbiyəmiz o qədər, heç vaxt tərbiyə imkan verməzdi ki, məsələn, biz öz yanımızdan gedək oradan pul götürək. Mən həftən 6 günü demək olar ki, yəni, İşlə güclən idim də, 2 gün güləşə gedirdim, 2 gün pionerlər evinə gedirdim, 2 gün musiqi məktəbində tara gedirdim. Mamama deyirdim, mənə pul ver, mən musiqi məktəbinə gedirəm. Deyirdi, get döşəyin altından götür. Deyirdim, yox, gəl özüm ver yenə. Döşəyin altından? Və siz pulu termosun içində yığırdınız axı. O ayrılıq, o böyük pullardır. Mənə bax, ay Allah, belə şey. O böyük pullardır. Hamı haqqında hər şeyi bilirəm. Fərda, hamının keçmişim bilirəm. Bildiyin sözü bu olmasa neyə? Vallahi, bir şeydir, dostlarım bilməndən sən sözü bazı olunur. Ay zümrü, o termos yuxarıda böyük pullardır. Bir dəvə xəşli pullar bizim... Təsəvvür edirsən, gör nə qədər pul olub ki evdə. Termosun içini təmizləyirmiş atası. Termosun içini çıxardırmış. Çıxardırmış əməyə başlı termosun içini. Ora pulları basırdı. Hə də şüşədə, bilirik də, yəni istidən üstü saxlayır. Rulon rulonu, maşallah. Hə, rulon, rulon onun içində pulları basırmışlar. Sağlıqlarına qısmı. Maşallah olsun, o vaxt üçün Allah atama rəhmət eləsin. Allah keçir. Bəlkə də düşərli bir şeydir ya. Bu il gəlin biz hamımız olan qalan pulumuzu termosun içində qoyaq, bəlkə düşdür. Amma yəni pul barəsində bizdə həqiqətən elə mənim uşaqlığımda elə bir problem olmuyub. Şükürlər olsun Allaha. Sonra Sovet hökumətini dağıldıqdan sonra artıq həyata atılmışıq. Yəni mən dünənləri qızım oturub qabağımda 20 yaşı oldu mənim qızımın. Ay maş Deyirəm ki, sənin yaşında mən artıq toya gedirdim.
sen yaşlı. Mən pullara gedirdim. Mən zaten toya gedim, pul kazanırdım artık. Sen neçə yaşında kazanmıştın ilk pulu? 9-cu sinifdə. 9-cu sinifdə. Nəsə satırdın deyəsən, hə? Hə, 9-cu sinifdə əvvəl Xalqlar Dostluğunda Talkuçka vardı. Xalqlar Dostluğuna çıxırdım, çöllükdə Talkuçkaydı. Orada məktəb ləvazimatları satırdım. Allah dövlətimizdən razı olsun, indi orada gözəl bir park ucaldı. Maşallah Heydər olsun, maşallah olsun. Bəli, hətta mən əslində bütün o söhbətin içərisində ürəyimə, qəlbimə doğrudan da belə toxunan bir məsələ olmuş. Təsəvvür edin ki, deməli adam artıq tanınır azmaz. Ama buradan eşq olsun bizim bütün ofisantlarımıza, bütün süfrəçi qardaşlarımıza. Bir məkanda işləyirmiş, qızlar onu tanıyıblar. Yalandan deyiblər ki, sən olsan deyib yox. Tanıdım özümü, ha. O tanıb özünü, tanıb. Bir adamı tanıb. Ən böyük arzum oydu ki, Fərda, mən səni ondan sonra əslində çox istədim. Xəbərim var, siz bazdan sonra səni çox istədim. Bir də bir məqam mənim gözümün qabağından getmir, Fərda üçün deyirəm. Onu bilsən, bəlkə də bilməyənlər, tanımayanlar üçün o belə, ay bu niyə belə elədi deyə bilərlər. Amma sən insanı tanıdıqdan sonra, onun maddi durumunu, ailə vəziyyətini bildikdən sonra sən əksinə o sənin gözün, bax məni kimi, o gözünün qabağından getmir. Maşın şovda Fərda finaldaydı. Və orada qalib kim oldu? Bizdə o vaxtı şey, Ülvi. Hə, Ülvi qalib. Şeyron Ülvi qalib oldu. Və orada bunların şücayətinə görə dedi ki, Murad müəllim dedi ki, bəs Fərdaya və o birisi üçüncü nəfərə Əli İsmailov dostumuza, bəli, baksor. Belə o momentdə bunun üzünü göstərdilər ki, nəsə olacaq da burada. Şok idi, hə. Yeganə, yəni neçə də maşın oldu? Ümid, ümid var. Ən möhtəşəm maşın idi. Ümid vardı ki, nəsə o ümidlə də gəlmişdi ki, maşın udusun. O üzündə olan ümid hələ də mənim gözümün qabağından getmir. Ona görə də Allah qarşılığını verir, Allah əvəzin verir. Şükürlər olsun. Fərdanı stand-up-ı da üstündə gecə gündüz duran, hər dəfə görüşəndə ki, bunun buraxma, peşini buraxma deyən mən olmuşam. Qadasınılarım, tübbəliz deyir. Peşində dur, burax. Çox az sənət nümayəndələri var ki, normalda bir-birinə dəstək, sözlü də, söz xəsisidir. Əksəriyyətimiz. Valla, heç kim başqa cür dəstək istəmir ki, hamı, yəni mənəvi olaraq... Yox, bir məkanda stand-up elədi, üzr istəyirəm. Stimul istəyir. Mən dostlarımla, hamımız, Fərdanı tanıyanlar, tanımayanlar, mənim dostlarım, biz, deyəsən, həftədə iki dəfə çıxırdın da oraya ki, Fərdəyə dəstək olar, Fərdəyə dəstək olar. Ay, ondan gözəl nə var ki? Və orada da biraz... Bəzi məqamlarda 16 plus olurdu. Olsun, olsun, olsun. 18 plus olurdu. Amma o qədər hər şeyi reallıqla stand-up-da... Sizə nə lazım idi, başa düşmədim? 25 plus? Yox, elə demirəm. Orada baxabına bir şey yox idi. Sadəcə müəyyən elə şeylər var ki, həyatda, məişətdə. Onu olduğu kimi göstərmək lazımdır. Bəli, bəli, stand-up odur da. Biz hamımız kənardan, hamı özünü görür. Stand-up bir daha stand-up janrının hələ də araşdırmadan oturub sadəcə Fərda açıq danışdı, Fərda belə danışdı deyən adamlara bir daha demək istəyirəm. Format odur bunun. Həmişəki kimi bilmədiyinizdən danışmayın. Bilmədiyiniz şey haqqında ümumiyyətlə danışmayın. Google-da var. Hər şeyi axtarıb tapa bilirsiniz, maşallah. Kim kimdən gəzir, kim kimə nə aldı, kim harada. Bir dənə yazın, stand-up janrı. Ümumiyyətlə, nədir bu? Hansı komediya janrıdır? Necə sərhədsiz gülüş varmı? Sərhədsiz stand-up. Yəni, mən stand-up-ı ilk dəfə Azərbaycanda şükürlər olsun Allahıma ki, o mənə qismət oldu. 2010-cu ildə mən onu gətirib Azərbaycanda konsert verəndə o stand-up adını böyük bir konsert salonunun rəhbəri adını yaza bilmirdi onun. Mən onu A4 formatda çıxartdım ki, afişaya belə vurarsınız onu. Deyəcəm, nə edəcəksən, tək çıxıb nə qaracaqsan? Yox, orada oxuyan olmalıdır. Oxuyan olmayacaq, deyirəm, olmayacaq da. Yox, sən deyir, başa düşməyə danışarsan, nə danışarsan? Deyirəm, danışacam da. 6 dəfə çıxdım səhnəyə, 6 dəfə, 6 gün, başqa-başqa günlərdə basit. Öz oturdu, köməkçiləri oturdu, nazirlikdən adamlar gəldi. 6 dəfə 20 nəfərə yaxın. Başqa-başqa şeylər. Hə, yox, hə, otururlar ki, özü gülür belə, onlara baxır, bildiriz, siz də gülürdünüz. Deyir, hətta gülməlidir də. O, orada mənə o şəraiti versinlər deyən, yəni, biz də bir qəpiksiz istəyirdim, ha ki, verin, mənim notbookum daşır zarafatdan. Çıxım, saat yarım, 2 saat güldürəcəm tək başına. Bilirəm. Və mən helə başlamışam stand-up-a. İndi
Stand-up sərhədsiz gülüş formatıdır. Və Azərbaycanda mental dəyərlər, hamısını mən TikToklar çıxandan sonra biraz stand-up olduğu kimi təqdim eləməyə başlamışam. O TikToklar, ondan qabaq Instagramlar var idi, YouTube'da nələr var, nələrə milyon baxışlar var, onlara da bəlkə də elə baxış sayını danışanlar da onların içində var. 2022-də nə qazandın? Instagram vardı, nə çıxdı? Heç nə yox. Hə, Fərda, 2022-də nə qazandın? 2022-də nə qazandın? Bəli. Yəni, bu il nə qazandı Fərda? Mən Azərbaycandan kənarda getdim, hüdudlarımızdan kənarda yaşayan Azərbaycanlarla görüşdüm, onlarla stand-up yazılarımı paylaşdım, bir enerji paylaşımı yaşadım. Yəni o istəklərinin, xəyallarının, ümidlərinin, arzularının neçə faizini isə ala bildin də sən bu il? Şükürlər olsun aldım bəli. Hələ bu başlanğışdır. Mən deyirəm, mən bir gün bütün dünyanın harasında Azərbaycanlı varsa, mən hətta Türk dünyasına da stand-up deyəcəm, çox yaxınlarda. Ay, inşallah. Biz də bax, bu... Mən İstanbulda konsert verəcəm. Biz də bu dediyi cümlələri arxivdə saxlayırıq. Həmin günü mən efirdən çıxardıram bu cümlələri və başlıq qoyuram ki, əslində bunu bu adam demişdi. Onda hamı biləcək stand-up nədir? Cem Yılmaz, maşallah, çox indi bu stand-upı, deyək ki, çox şaxələndirib də. Bəli. Amma, yəni, Fərdanın nəyə əksikdir ki ondan? Məsələn, çox da baxmıram. Bir o məqam var, məişətdən danışır, insan görür. Deyir ki, bəs adam... Çox açıq danışır. Deyir, adam xəstə yatağında yatır. Yəni, bir qadın, Zənən xəyalı. Uşaqlar hamısına başına toplaşıblar. Bu da can verir də, belə deyək. Deyir ki, oğlum, gəldinizmi? Hə, sən də gəldin, sən də gəldin, qızım, sən də gəldin. Rahat mı gəldin? Hə, deyir, o da gəldi, bu da gəldi. Deyir ki, şeydir, bəs göprün nasıl, trafik vardır bu? Deyir, sahana var, trafik var idi. Yox idi də, yəni. Həyatın içindən də. Həyatın içindən danışır və sən gülürsən. Məsələn, Fərdanın var, mismar, o köhnə paslanmış mismar əyri, onu götürür. Çəkicilən düzəldir. Bunu neynirsən? Bu mismarın kilosu 3 manat, 4 manat doludur da. 3 manat da çox deyil səni. Heç deyil, bütün bu söhbətin əsində... İstədim, mismara bilirsiniz Qazaqda nə deyirlər? Səncə nə deyirlər? Nə deyirlər? Kora. Kora. Yəni bu koranı hər şeyə qoyuruq bir kənara, Vasim əmin ifasını dinləyəcəyik. Amma Fərdi haqqında bu söhbəti, bu stand-up söhbətini və s. və laxır bircə cümlə ilə bitirmək istəyirəm ki, yəni rejissorlar, senaristlər bugün bu adamı rol çağıranda, başqalarına bu boyda senari yazanda ona hər şeyi qısa-qısa yazırlar. Çünki ancaq onun improvizələrinin altına sığınırlar. Bunu deyirəm və bu mövzunu da burada bağlayıram. Vasim Məhərrəmin ifasını işlidirik. Təbii ki, elə şeylər var ki, o Avropada və yaxud Rusiyada çox normal qarşılanır, amma təbii ki, Azərbaycanda elə deyil. Çalışdıq ki, onu qoruyaq, amma ümumi ideya eynidir. Telefonların masanın üstündə və nə zəng gəlir, hamı mikrofonda cavab verməlidir, nə WhatsApp gəlir, hamının yanında qulaq asmaq lazımdır və hamının yanında cavab verməyə lazımdır. Riskli filmdir, həmişəki yazdığımız komediyalardan deyil. Təbii, bu format dünyanın bir çox ölkəsində, səfərimiz 25 ölkəsində qeydə alınıb, yazıblar. Amma biz bunu yazmamışdan qabaq düşündük ki, Azərbaycan mentalitetinə, Azərbaycanın sosial həyatını adaptasiya eləyək və öz əlavə incə toxunuşlarımızı eləyək və senar xəttini başqa bir istiqamətə daşıyaq. Ümid edirəm ki, biz bunu bacarmışıq. Film inanılmaz dərəcədə gərgin rejimdə keçdi. Belə ki, axşam saat 8-də çəkiliş meydançasına girirdik, səhər saat 8-də qədər. Gün ərzində cəmi 2 saat yuxu yatırdıq. Biz əvvəlcədən bildik ki, bu mümkünsüz bir işdir, amma biz mümkünsüzü mümkün elədik. Səngərdəki döyüşçü kimi, əskər kimi vuruşduq və mən hesab edirəm ki, bu özəl film sektorunda bir inqilabi film yoxdur. Hətta inqilabi bir hadisə olacaq. Özünüz aktor oyununa, dramaturgiyaya və ümumilikdə filmin ab-havasına baxacaqsınız və görəcəksiniz ki, sanki bu bir film deyil, gizli kamera qoyulub və evdə yaşayanları çəkilib. Oktay Mehdiyev yüz illərlə bu səhnədə saçını töküb. Elcan ağardı, mən qaratmışam, hərə bir iş görübdür. Amma hamı burada bir başqadır. Mən istəyirəm ilk növbədə bu oğlanı hamı tanısın.
Film. Teatrdan zaten tanıyırıq ama kinoda artık yavaş yavaş daha çok tanıyırıq. Ben istedim Oktay benim ulduz olsun. Ona göre aziz televizyon tamaşaçı bu Oktay Mehdi mütləq yadınızda saxlayın. Məşhur ulduz olacaq inşallah. Niye məhz dönənlər? Niye məhz dönənlər? Çünkü bunlara başka ad koymak heç bir yaraşmırdı. Bunlar çünkü hamısı dönmüşlerdi, dönüblər. Dönüblər, bəli. Sizin obrazınız orada deyəsən çox maraqlıdır. Çox maraqlı. Mənim obrazım son illərdə dönənlərdəndir. Son illər dönənlər, son illərin ən dəbli dönənlərindəndir. Bir çoxların həyatını bundan sonra dəyişəcək ola bilsin. Amma bizim də həyatımız həmin o ərəfədə çox dəyişmişdi. Telefon elə bir şeydir ki, bax hal-hazırda məndə də var, sizdə də var. Düşünürəm ki, hər kəsin balaca bir sirri də olsa, o mütləq ki var orada. Ona görə də heç kim, mən düşünürəm ki, heç kim ona etibar edib ki, məsələn onu aça bilməz belə. Harika, tənqidlərdən qorxmusunuzmu? Bax burada məsəl üçün xəyanət hardasa yəni canlandırılıb. Tənqid olunan adam yoxdur. Mənim bütün tənqidlərə qarşı vaksinim var. Reality show kimi bir şey idi. Biz özümüz də çox fərqli-fərqli situasiyalar yaşadıq. Çəkiliş prosesində təəssüratlarını bölüşə bilərəm. Çox emosional idi, çox gərgin qrafikdə çalışırdıq. Çünki axşamlar, gecələr çəkilirdi, səhərlər istirahat edib bir də dönürdük. Hər halda tamaşaçı nə desə odur. Yəni bizim üçün bir slogandır bu, bir tezisdir, bir qaydadır, qanundur. Və bugün bu təqdimat günündə tamaşaçıların, yəni dəvət olunanların reaksiyasından belə başa düşdüm ki, deyəsən alınıb film. Və budur, çoxdan da gözlənilən gün nəhayət ki, gəlib çatdı. Çox səs-küyə səbəb olacaq, çox danışılacaq, çox müzakirə olunacaq. Geri dönənlər filmi kinosevərlərin ixtiyarına verdi. Ekran işi bugün təqdim olunsa da çox söz-söhbətlərə səbəb oldu. Amma onu da qeyd eləyək ki, kinosevərlərin böyük marağına da səbəb oldu. Təbrik edirik bir daha. Geri dönənlər, döndülər. Süjet xətti doğrudan çox maraqlıdır. İnşallah ki, yenə qızışsın, alovlansın özəl film sektorumuz. Deyil mi? Vasif müəllim. Çox istərdim ki, bizim filmimiz, filmlərimiz daha doğrusu çox yüksək səviyyədə olsun, danışılsın. Çox maraqlıdır, mən də oradaydım. İnşallah ki, inanıram ki, Dilara xanım, Elcan, Ümmetşah, orada mən o aktyoru, bax düzdür, Oktay müəllimi tanımırdım, indi tanıdım. Teatrdan tanıdım Oktay müəllim. Çox maraqlı, aktyor oyunu var, senariyə çox mükəmməl idi. Həm gənclərə yaxın senaridir. Mən özdə o biri versiyalarına da baxmamışdım, ümumiyyətlə baxmamışdım. Bilirdim, belə bir hekayə var, çəkilibdir, hətta türklər deyiblər bu yaxında, amma baxmamışdım. Və elə qismət oldu ki, elə öz versiyamıza baxdım. Çox mükəmməl idi, paylaşım da elədim. Gedin, baxın, milli filmlərimizə dəstək olun. Bu komediyadır, yoxsa? Çox maraqlı, hər şey var. Hər şey var. Bildiyiniz əslində dramaturgiyadır, amma hər bir şey var da yəni. İçində həm gülürsən, həm şübhələnirsən. Çünki bizdə hal-hazırda komediya janrı, şükürlər olsun Allah, elə Fərdə burada olduğuna görə deyim mən Fərdadır. Bəyəndiyim aktorlar, cavanlar, mən bəyənirəm, kimsə bəyənmir özü bilər. Mən bəyənirəm, kimsə deyə bilər, yox bunların təcrübəsi azdır, bilmirəm. Təcrübə də 43 yaşım var, nə təcrübədir. Nəsə, amma mən Fərdanı da bəyənirəm, Məcidi də bəyənirəm, mən Vərdə bəyənirəm, Elmədə də, mən hamısını bəyənirəm. Mən də hamısını bəyənirəm, gənclərin hamısını bəyənirəm. Nə istedad varsa bizimdir. Amma bu dramaturgiyada, başqa janrlarda, bilmirəm, o filmləri istəyirəm. Daha belə təsirli. Gedək baxaq bərabər. Gedək baxaq. Dünən mən də gedə bilmədim qala gecəsinə. Hə, vacibli bir işim çıxdı. Mənə zəng gəlib gedək baxaq. Amma ürəyim oradaydı. Amma birlikdə gedək baxaq. Tamam, mən razı. Hə, gedək baxaq, özünü görəcəksin. Mən baxmışam, yəni biletin pulu mənə verə bilərsin, mən danışa bilərəm. Xeyr, biz özümüz biletimizi alacaq da, gedəcəyik də, baxacaq da. Canım Hikmət, Sushi Hikmət, adın Sushi Hikmət qalıb da yəni. Bizim yeni ilə uyğun qəşi konseptimiz var. Saat yeni ilə uyğun sushi konsepti. Sushi bu hazırladığın yeni il konseptidir. Yox, yeni konsepti restoranda olacaq. O da şəhərdəki çox bizim qonaqlarımız keçməmiş bir danışa baxdı. Evet. Maşallah, elə bir dənə böyük təqdimat üçün götürüb gözünə qab. Onu doldurana qədər neçə saat lazımdır bizə? Bir saat lazımdır, dəqiqələr lazımdır. Rəngarəng. Yəni, bayram menüsü qeyri-adidir sizdə, daha zəngindir. Qiymətlərdə artım elə nədir yeni il münasibəti ilə? Yox,
Artım eləməmişik. Oradan dayanmışlar böyle başına böyle. Yox, evlərə bax. Kamera götürə bilmir hə onları. Çox istəyirdim əslində il sonudur. Hə, yekundur. Onları da bir təqdim edək görünsünlər. Göstər bir dənə. Ay, sağ ol. Baxın, Suş Azərbaycanın heyəti. Komandası. Təşəkkür edirəm mən sizə. Bu il bizimlə bərabər oldunuz. Təşəkkür edirəm Çiko'ya. Minnətdarlığımı bildirirəm. Dəyərli sponsorlarımız. Yaxşı ki, varsınız. Çiko, yəni çikkaçik, çikkaçik, çikkaçik onu çırtlayırsan. Dadlıdır, ləzzətlidir. Və qara ildırım tumları o qədər iridir. Dəniz duzla o qədər dadlandırılıb ki, onsuz da onun dadına baxandan sonra təkrar olaraq, yəni yenə istəyəcəksiniz. Çiko sizin əvəz olunmazınız olacaq, tumlarınız olacaq. Elə bayram günlərində də çalışın ki, Çiko ilə bərabər yaxınlarınızı, doğmalarınızı, əzizlərinizi ətrafınızda əyləşdirə biləsiniz. Təşəkkür edirəm. Həm öz brendlərimiz, yerli brendlər, həm də dünyaca məşhur brendləri gedib İDE-dən əldə edə bilərsiniz. Qonaqlarımızın hədiyyələrini də beləcə təqdim edim. Mən təşəkkür edirəm bu il içərisində mənimlə çalışan geyim dükanlarına. Bugün də Merbi-dən geyinmişəm, düzdürmü Cəmilə xanım? Bəli, Merbi butika dərin təşəkkürlərimi bildirirəm. İnşallah yeni ildə, yeni günlərdə görüşmə ümidi ilə minnətdarlığımı bildirirəm mən də sizə. Təşəkkürlər Merbi butikədə. Hacan. Dağılış qutardı. Yox, söhbətləşirik hələ. Söhbətləşirik. Bir daha qeyd edirəm. İnşallah söz baz önümüzdəki ay, yəni ki, təzə həftənin təzə günündə yayımda olacaq. Sabah isə ayın 30-u həm bayram buraxılışımızdır, həm də ad gününü bizimlə bərabər qeyd edən Faiq Ağayev sabah bizimlə bərabər olacaq. Buradan bir daha təbrik edirəm Faiq Ağayevi. Ayam ha. Hə? Mən də F nöqtəyəm. F nöqtə, Fərda nöqtə, amin. O 100% F nöqtə adı. Sən neçə faiz F nöqtə asın? Müəllimin adı gündür, qanqaraçılıq eləməyək. Vasitə ödəmli. 2022-ci il sizə nə verdi, nə aldı? Valla nə verdi, nə aldı, dəndə aldığı çox şükürlər olsun Allaha. Bir onu, şey olmadı. Mən Vasiflə idim, ona gedirdim. Ona həm kilo verdi, həm kilo aldı. Həm kilo verdi, həm kilo aldı. Biz bir yerdə biz bir yerdə yediriydim ana. İndi axır vaxtlar Fərda gəlmir. Sadəcə mənim üçün ən önəmlisi yəni əgər ailədə yəni salamatçılıqdırsa, ən önəmlisidir. Bəs mənəvi olaraq ola bilər də hansısa dostlarınızı itirdiniz, yəni çəkdilər, getdilər həyatınızdan. Ya siz onları uzaqlaşdırdınız. Yox, elə bir şey, ciddi bir şey. Özünüz bir bəhanə yaratdınız ki, uzaqlaşsınlar yavaş-yavaş. Yox, valla, elə bir ciddi bir şey olmadı. Şükürlər olsun Allah, mənim dostlarım hamısı etibarlıdırlar. Çünki mən özüm dostluq eləməyi bacarıram. Mən sadiq dostlardanam. Yəni, burada belə danışım, orada elə danışım deyə bir şey yoxdur. Mən dost deyirəmsə, dostu mənim üçün ömür boyu. Və onun üçün hər şey eləməyə hazıram. Və mənim də dostlarım, onların sayı çox deyil. Düzdür, tanışlar, arkadaşlar çoxdur. Dost olanlar çox azdır. Amma dost olan, yəni dost dediyin az da olsa, amma sazdır. Mən narazı deyiləm. Və 2022-də də bir neçə mahnıları yəni sənətimizdə yazdırdıq. Məsələn, bayaqları dedim, Polat müəllimin mahnısı, məsələn, Polat müəllimdən sonra heç kim onu ifa eləmir. Bəli, bəli. Onu təxminən bir 30 ildən aradan sonra mən ifa elədim. Bayaq oxuduğum mahnı dostum Ağdaş Ağayevin repertuarındandır. Buradan da salam göndərəm ona, sağlam can arzulayıram ona. 23-cü ildə qadasız, bəlasız bir il arzulayıram Ağdaş qardaşıma. Onun 35 il təxminən bundan əvvəl oxuduğu mahnıdır. Mənim ümumiyyətlə belə, mənə deyirlər o köhnə mahnıları yeni nəfəs verən bir müğənni kimi belə deyək. Yavaş-yavaş o adı qazanmağa başlayıram. Sən danışığın kimi də başlayıram. Bir də ki, elə bu il bitməmiş, bax, bayaqdan mənə də onu deyirdilər ki, ilin son xəbərləri Vasif mənimdən də bağlı oldu. Bir Vasif müəllim özün nə qədər qalmaqaldan qaçırsa, elə qalmaqal ki, hər şey gəlir, yapışır Vasif müəllimdən. Bu mövzulara da çox girmirəm onsuzdan, heç narahat olmayın, girmirəm bu mövzulara. Amma yəni insanın doğrudan da özəl həyatı onun özünə aid bir şeydir. Və Vasif müəllim onsuz da bu qədər danışır, bu qədər gündəmdədir. Və hər şeydə insanın belə üzünə deyə biləcək o gücədə sahibdir. İndi kim necə istəyir, kim nə cür istəyir, təbii ki, onun öz adına çıxır. Və öz adına da... Siz necədir? Bax, sən neynəsən də, necələsən də artıq 22 ildir, yəni profesional səhnədə, efirdəyəm də, belə deyək.
22 il tamam oldu. Sən neynəsən də bu başladığın gündən bəri səni sevənlər ki var. Və sevməyənlər var. Və sevməyənlər ki var. Sən 10 barmağı şam eləsən də yenə o sevənlər sevəcək, sevməyənlər də sevməyəcək. Ona görə də mən buraxmaq lazımdır. Bircə ləkə yaxmaqdan, qara yaxmaqdan uzaq duraq. Xahiş eləyirəm hər kəsdən. Bilirsiniz, Allah bizi... İnanın ki, insanı mənəvi olaraq çox əzir. Allah bizi şərdən, böhtandan qorusun. Amin, amin. Yəni, mənim həyatda ən çox qorxduğum şey və ən çox qorxduğum insanla şər böhtanı rahat şəkildə danışan. Mən məsələn... Mən belə işlərim birində bir şey demişdi, qoy onu deyim. Deyin, son bir dəqiqəmizdir deyə. Yarı zarafat, yarı ciddi. Təzə də yekunlaşdırsın söhbəti. Əvvəl, misal üçün, hansısa bir sənətçi bir video paylaşanda, altında kimsə tənqid yazanda, həm söyüş falan yazanda da, açıq-saçıq şeylər yazanda, o birilər bəlkə də öz aralarında deyib görürlər ki, gördün onu, nə kommentlər yazıblar. İndi heç kim o barədə sənətçilər öz aralarında danışır, çünki bilir ki, hamını söylürlər. İnanın ki, artıq heç də silmirik ki. Heç bir komment belə silmirik ki, hamı rahat. Son bir cümlə Fərdadan istəyirik. Bu ilə son bir cümlə. Bu il Dovşan ilidir. Bəli. Dovşan ili, mən ov sevmirəm. Amma onu bilirəm ki, Dovşan əti çox dadlıdır. Yox, getmirsən ova, sevmirəm deyil. Bəlkə də getsən, sevərsən. Yox, yox, yox. Mən də getmirəm və bilmirəm. Mən sevmirəm, yox, mən bilmirəm. İnan ki, mənə aparsalı bir otağa, qəşət divan, kreslo, bir dənə böyük televizor, PlayStation, 3 dənə Dovşan, bax belə qabağımda qaçdın ora bura. Deyərəm ki, onları apar çöl. İki sənətkar dostu. O qədər pulu vardı. Minnətdarlığımı bildirirəm hər kəsə. Sabah bu ilə son buraxılışımızla efirdə olacaq. Mütləq bizə baxın, çox əyləncəli olacaq. Hamınıza düşərli olsun. Çox istəyirəm. Xətriniz əzizdir. İnşallah 2023 hamımıza düşərli olsun. Hamımıza düşərli olsun. Bravo!